Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün əsas siyasi xəbərlərini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin təmsilçisi Azərbaycana gələcək. Amerika Birləşmiş Ştatları Dövlət Katibinin Cənubi və Mərkəzi Asiya məsələləri üzrə köməkçisinin birinci müavini Alice Wells Azərbaycana gələcək. Bu barədə Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin rəsmi saytında bildirilib. Məlumata görə Wells 27-29 iyun tarixlərində Bakıda səfərdə olacaq. O, Bakıda iyunun 28-də keçiriləcək Əfqanistan üzrə Beynəlxalq Təmas Qrupunun toplantısında iştirak edəcək. Səfər çərçivəsində Amerika Birləşmiş Ştatları rəsmisi Azərbaycan hökumətinin yüksək səviyyəli rəsmiləri ilə görüşərək Azərbaycanın Əfqanistan hökumətinə və NATO-nun Əfqanistandakı qətiyyətli dəstək missiyasına davamlı dəstəyinə görə təşəkkür edəcəyi bildirilir. Xanım Wells eyni zamanda İslam Əməkdaşlıq Təşkilatının yüksək səviyyəli nümayəndələri ilə də görüşəcək. Keçək növbəti xəbərimizə. İlham Əliyev prokurorluqla bağlı fərman imzaladı. Prezident İlham Əliyev Azərbaycan prokurorluğunun 100 illiyi, Azərbaycan Respublikasının yubiley medalının təsis edilməsi ilə əlaqədar Azərbaycan Respublikasının orden və medallarının təsis edilməsi haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikasının 2018-ci il 31 may tarixli 1170 VQD nömrəli qanununun tətbiqi haqqında fərman imzalayıb. Avropa Şurası Parlament Assambleyasının Azərbaycanla bağlı siyasi məhbus məruzəçisi təyin olundu. Avropa Şurası Azərbaycanda siyasi məhbus məsələləri ilə bağlı məruzəçi təyin edib. Bu barədə Avropa Şurası məlumat yayıb. Qərarı Avropa Şurasının Hüquq və İnsan Haqları Komitəsi verib. İslandiyadan olan deputat iyunun 25-də Avropa Şurasının Hüquq və İnsan Haqları Komitəsinin sədri seçilib. Həm də məruzəçi təyin edilən deputat Azərbaycanda siyasi məhbuslar adlı hesabat hazırlamalıdır. 2 ay əvvəl deputat Peter Omzig başda olmaqla Avropa Şurası Parlament Assambleyasının 24 deputatı Azərbaycanda siyasi məhbuslar üzrə hesabatın hazırlanması və yeni məruzəçinin təyin edilməsi təklifini irəli sürüb. Azərbaycan Xarici İşlər Nazirinin müavini Mahmud Məmmədquliyev Ermənistana gedəcək. Azərbaycan Xarici İşlər Nazirinin müavini Mahmud Məmmədquliyev Ermənistana səfər edəcək. Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyev bildirib ki, iyunun 27-sində Ermənistanda Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatı Xarici İşlər Nazirlərinin 38-ci şurasının iclası keçiriləcək. Azərbaycanı həmin toplantıda Xarici İşlər Nazirinin müavini təmsil edəcək. Ermənistandakı toplantıdan sonra rotasiya qaydalarına uyğun olaraq Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatında sədr Azərbaycana keçəcək. Mahmud Məmmədquliyev Yerevanda sədrliyi qəbul edəcək. Klassik Xalq Cəbhəsi partiyasının sədri Mir Mahmud Mirəlioğlu Kanal 13-ə müsahibə verərək Qurban Məmmədovun iddialarına münasibət bildirib. Qurban Məmmədov öz verilişində bildirdi ki, bir vaxtda siz əli kəlimlə bir-birizə ağzına gələn söhüşlər, yəni küçə təhqirləri bir-birizə qarşı söyləmişsiniz. Bu haqda nə deyə bilərsiniz? Qurban Məmmədovun nə deməyin bilmirəm. Sizin dediyinizin əsasında onu cavablandırıram. Mən heç vaxt heç kəsə, hətta layiq olan adama belə ağlıma və ağzıma gələni deməmişəm. Kim nəyə haqq eləyibsə onu demişəm. Hökumətə də, müxalifətə də, generala da, yefreytora da. Hər kəsə layiq olduğunu demişəm. Mən demişəm ki, Elçi bəyə xəyanət eləyənlər var, onun öz yetirmələrinin içərisində var. Bu gün də yenə o fikir deyəm, sağ olsun onlar da özləri təsdiq eləyiblər bunun əməlləri ilə. Mən kimlənsə bir başqa iradım filan məsələm yoxdur. Bugünkü gündə də mən hesab eləyirəm ki, onları bugünkü gün münasibəti ilə, Türklük günü münasibəti ilə bağışlamaq lazımdır. Amma elə adamlar var ki, ömrü boyu bağışlanmaqdan belə nəsə bir nəticə çıxarmayıblar və hesab eləməyiblər ki, onlar belə bağışlanmalıdırlar. Bir dəqiq, xahiş edirəm, sualının cavabını al və xəbəri də çatdır, sahiblərinə də çatdır. Mənim kiməsə iradım yoxdur. Elçi bəy ilə bağlı isə, Elçi bəyin yetirmələri, tələbələri, silahdaşları, başqaları, komandası və s. onu gördüyü işlərlə bağlı danışmışam. Bununla bağlı danışmışam və mən hətta demişəm ki, Elçi bəyə xəyanət eləyənlər, mənim nəzərimcə xəyanət eləyənlər, mənim nəzərimcə xəyanətkar olanlar bir kəlmə söz desələr ki, ya səhv eləmişik, ya sən düz demirsən, mən xəyanətkar deyiləm, mən belə onları bundan sonra öz siyahımdan çıxardaram. Amma mən kiməm ki, mənim siyahımda olsun? Mən sıravı bir adamam, Elçi bəyə əsgəriyəm və belə hesab eləyirəm ki, Elçi bəylə bağlı xəyanət eləyənlər nəhayətdə
fərqində olmadılar və etiraf eləmədilər. Onlar bugün bu məsələlərlə bağlı bölücüsü ilə də məşğuldurlar. Elçibəyin məzarının üstündə poz verib şəkil çəkdirənlər, məzarın hardan başlandığını, hardan qurtardığını bilməyənlər, məzarın üstünə çıxıb, Elçibəyin məzarının üstünə çıxaraq, heykəlini arxa çevirərək cəmaata poz verib danışan adamlar fərqində olmalıdırlar ki, hələ onlar ziyarət nədir, onu da bilmirlər. Bu məsələlərə görə biz darıdırıq. Mən heç zaman heç kəsə onun layiq olduğundan artıq söz deməmişəm. Bəlkə də əskik demişəm, bəlkə də az demişəm, amma belə deməmişəm. Və bir zamanlar da biz bir komandada olmuşuq, bir yerdə olmuşuq. Onlar da etiraf eləyiblər ki, xəyanəti kim eləyir? Dost olan. Onlar açıq şəkildə, təklikdə deyirlər ki, biz heç vaxt Elçibəyə xəyanət eləməmişik. Nəyə görə? Ona görə ki, Elçibəyin heç vaxt dostu olmamışıq. Sağ olun. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.